meyxana sənətində də böyük inqilab eləmişəm. Heç kim inciməsin, öndə gedən mənəm. Bəli yatmış sənəti o qaldırıbdır ayağa. Tanınıb sayəsində həm yaxına, həm uzağa. Gözəl əxlaqla, mədəniyyətlə, ədəblə özünü sevdirib həm qocaya, həm cavana, həm uşağa. Ya seçinəy orijinal meyxana, etə biləvasız pisəl meyxana. Ya seçinəy orijinal meyxana, etə biləvasız pisəl meyxana. Xanım xatınlığını sevirəm. Sən gedəni başladı işgəncələr, qayıtmağın var ürəyim dincələr. Təşəkkürüm bildirəm bu sözlərə görə. Və çox sağ olun ki, bu şəraiti yaradırsınız, mən müsahibə verirəm və bu qürbətdə olan bizim həmvətənlərimiz seyr edəcəklər. Hər halda virtual olsa da bir-birimizi tanıyacaq. Çünki bəzən kənarda, Azərbaycandan kənarda olan insanlarla, həmvətənlərimizlə görüşə bilmirik. Bu bizim problemlərimizdən biridir. İnşallah ki, bu müsahibədən sonra bir şərait yaranır, üzvünüz görəcək. Hər birini salamlayıram, işlərində uğurlar arzulayıram, bol bol ruzu, can sağlığı, mehribancılıq arzulayıram, həmrəylik. Qaldım mənim sənət məsələmə görünür, yaxşı izləmişsiniz. Təbii ki, ilk günlərdən belə bir şey olub, çətinliklər. Bilirsiniz, ümumiyyətlə sözün böyük çıxmasın. Öndə gedən, önə doğru can atan, deyək ki, iddialı insanın qarşısını çox adam kəsmək istəyir və mənim başıma belə şeylər gəlib. Qaldım mənim bu mövzularda çox danışmışam. Keçim bu mövzuya ki, mənim mədəniyyətimi qoruyub saxlamağım, səbirli olmağım təbii ki, bu ailədən gəlir ilk növbədə. İkinci, insan səbirli olmalıdır. Mən həyatda çox səbirli adamam. Baxmayaraq ki, dəyişmələrimin çoxunda səbirli olmuşam. Elə dəyişmələr də var ki, səbirsizlik göstərmişəm. Amma az hallarda ola bilər, bir-iki dəyişmələr. Yəni, mən ildə bir dəfə səbirləşərəm, amma çox pis səbirləşərəm. Səbirli insanam, hətta biz ümumiyyətlə insan gərək özünə hesabat versin də. Mən bugün əsəbləşdim, əsəbimi boğdum və filan addımı atmadım. Nə baş verdi? Atsaydım nə baş verərdi, atmasaydım nə baş verərdi, atmadım nə baş verdi daha doğrusu. Gəlirsən əvvəl düşünürsən, fikirləşirsən ki, aha, mən atsaydım filan problemlər yanardı. Amma səbir elədim, gəldi, keçdi, heç kimə də bir problem olmadı, heç kimə bir mənfi olmadı. Sadəcə olaraq səbirsizlik yoldan çıxarda bilərdi məni. Ona görə həmişə səbirli olmuşam, meyxana deyəndə çalışmışam, sənət göstərim siz demiş. Çalışmışam, yəqin ki, mənim meyxanamı izləyənlər bilirlər. Mən bacardığım qədər dəyişmələrdə cavab verməyi xoşlamışam. Yəni, mən rəqibim meyxana deyəndə artıq mənim bəndim hazırdır, elə olmuram. Mən həmişə gözləyirəm, rəqib disim qutarsın, görüm o nə dedi, ona uyğun. Yəni, beynimdə çox vaxtı mövzu axtarmıram, ondan alıram mövzu. Ona görə də cavablar, meyxanada çalışıram, cavablar verir. Yəni, uzun illər keçib, ümumiyyətlə bu sənətin uğur məsələsinə baxanda, birinci növbədə mən yeni gələn gənclərə də söyləyirəm, birinci növbədə sənətimi sevməlisən, nəfsinin qabağını ala bilməlisən. Yəni, bugün meyxanaya böyük tələbat var Azərbaycanda, Azərbaycandan kənarda. Hər insan özünün dəstəxətdə olmalıdır, özünün baxışı olmalıdır və bilməlidir hansı yerdədir. Və o yerə uyğun addımlar atmalıdır. Yəni, müəyyən pula paraya aldanaraq o statusu salmaq olmaz, müəyyən, yəni deyirəm, ola bilər ki, kimsə, məsələn, deyək ki, başqa sənt də yanaşır bu sənətdə, özünü başqa yerdə görür və elə də çalışır, o normal bir şeydir. Amma mən çalışıram, məsələn, böyük səhnəyə filan iddialı olmuşam, ona görə gəlib çıxmışam böyük səhnəyə. İddia olması da yox. Günün bugündə də elə bir şey olur ki, bəzən evdə oturursan, açığım deyir, müəyyən maddi problemin olur və həmin maddi problemi ödəyəcək bir məkan çıxır həmin günü. Amma sən gelmirsən, çünki müəyyən qaydaların var ki, ona riayət eləmirlər və məcburən sən gelmirsən. Bu da sonunda uğur qazanır. Bəli, sən az pul qazana bilərsən, deyə bilərsən, amma zaman gəlir, sənin adın qalır,
sənin örnəkin qalır beləliyə. Yəndirəm, sənəti, məsələn, mən sənət uğurum oldu ki, mən sənətimi hər şeydən çox sevirəm. Mən sənəti şəxs həyatımdan çox sevirəm. Mən, məsələn, 2 ildir ki, mən toy eləyə bilmirəm. Niyə görə? Çünki işlərimlə əlaqədar. Mən bir dənə toyumun siyasını hələ düzəldib qutara bilmirəm. İnşallah. Düzəldirəm, 2 vərəq düzəltdim. Bugün filan yerdə olmalıyam, filan işlərim qalıb. Getdi, 6 ay, 7 ay baş qarışdı, işə gücə. Yəni, o yaşlı sənətkarlarımız var ki, bəzən deyirlər ki, mən sənətimi, həyatımı sənətimə qurban verdim. Əvvəllər mənə gülməli gəldi ki, bu nədir? Pulunu da qazarsan, işini də görsən, işindən zövq alırsan, nə qurban versən. Amma yaş ötdükcə başa düşürsən ki, doğrudan da şəxsi həyat sənin üçün içində hiss edirsən ki, ikinci plandadır. Məncə belə olmaq lazımdır, fədakar olmaq lazımdır. Təbii ki, istedadlıyım. İstedadlı dərkən mən özümü tərifləmək istəmirəm, amma elə insanlar var ki, onlar Allah Taala tərəfindən onlara o istedad verilməyir. Biri əzbərçidir, biri bir balaca bacarığı var və istəyir həyatını ora qurban versin, sonucda da xoşbəxt olmur, nə sənətində, nə həyatında. Bu təbii ki, belə insanlar üçün səhv yoldur, yanlış yoldur. Amma o insanlar ki var, bilirsən, onlar istedadlıdırlar. Biz ulduzlarımızın arasında, yəni estrada ulduzlarımızın arasında da belə insanlar görmüşük ki, onlar, məsələn, xanımdır, özünə ailəyə qurban versin, o, məsələn, 10-cu olardı. Amma ailəyə qurban verməyib, sənətinə qurban verib, birincidir, ən azından ikincidir. Yəni, belə insanlar var və elə insanların mərgə qədrini bilmək lazımdır. Yəni, deyirəm, işini sevməlisən, nəfsini boğmalısan, sənəti və işi və məsuliyyətlə yanaşmalısan. Hələ ki, yadıma düşən uğur sehrim vardır. Bilirsən, ümumiyyətlə mücərrət yanaşıram bu şeyə bağlamaq məsələsində. Mənim zənnimcə bağlamaq söhbəti yoxdur. Çünki zaman-zaman biz elə meyxanaçılarla meyxana demişik ki, sən qoruyursan, qafiyyəni saxlayırsan, rədifi saxlayırsan, təkrar demirsən. O elə ağzını açır, deyir, nə istəyir, deyir. Və öz kətləridirsə, öz rayonlarıdırsə, onu yaxşı alqışlayırlar. Yəni, bu baxımdan düşünürəm ki, bağlamaq mümkün deyil kimisə. Eyni zamanda da mən özümdən götürürəm ki, həyatımda belə bir şey olmuyor və yəndirəm, bağlanmağın nə olduğunu mən hələ anlaya bilmirəm. Yəni, bağlanmaq bu məqamda ola bilər ki, bir insan bir 4 dəfə, 5 dəfə sənə, 4-5 bənddisin sənə, sənə işini deyə bilməyəsən və sakitləyən, söz tapa bilməyəsən, bağlanmaq onda olar. Amma belə bağlanmağın şahidi mən nə öz tərəfimdə, nə başqaları tərəfində olmamışam, belə bir şahid olmamışam. Sıxılmaq məsələsi var, o səndən üstün dedir. Təbii ki, olmamış olmaz ki, məndə də belə bir şey olsun ki, sıxsınlar, məndən üstün desinlər. İnanmıram, olmamış olsun. Hər halda, bugün, yox, bugün YouTube-da məsələn, mən izləyirəm köhnə meyxanlarımı. Köhnə meyxanlarımı izləyirəm, görürəm ki, hər şey qaydasında belə bir şey yoxdur. Ola bilər, amma mən həmişə deyirəm ki, bu barədə söhbət düşəndə elə bir şey olmayıb, amma ola bilər ki, nəsə olub, yadımdan çıxıb. Yəni, lap belə də daxil eləyib. Yəni, hər halda ola bilər o video YouTube-da yoxdur, amma olan videolar nə bir şey yoxdur. Hə, olanlar da yoxdur, şükürlər. Bilirsiniz, ümumiyyətlə, bir məqamı da toxunmaq istəyirəm, nəinki mən kimlərsə qarşıma almaq istəyirlər filan. Mən ümumiyyətlə, meyxana deyən vaxtlarımda, yəni o dövrlərdə, ardıcılı olaraq meyxanadır. Mən heç özüm bilmirdim ki, yaxşı meyxana deyənim. Çünki mən görürdüm, tələbat var. Bir nəfər toy eləyirsə gəlirdi ki, mütləq sən olmalısan filan. Mən hələ onun fərqinə varmırdım ki, mən çox güclü meyxanaçıyam. O baxımdan, hətta pis çıxmasın, ətrafımda olan insanlar da mənə hələ elə bir söz deməyiblər. Söz bilənlərdən söhbət gəlir ki, sən çox gözəl meyxanadayansan. Tələb eləyiblər məclislərinə filan, amma bu söz dillərinə gəlməyib. Elə meyxanalar olub ki, mən bugün sevə-sevə izləyirəm. Məsələn, bağlayam, ey gözəl, afət, qara gözlərdəsən. Məsələn, o meyxananı deyəndə bir nəfər bizim söz, yəni yaşlı söz ustalarından gəldi, yaxınlaşdı meyxananın sonunda dedi ki, bəstirin də bezdirdiniz, sizə gələni deyirsiniz. Səhv eləmirəm. Yəni, mənim yadımda məsələn, o meyxanəmlə qalmışdı ki, biz orada yaxşı meyxanə deməmişik, dillərə bezdirdiniz, bəstirdiniz. Və bugün o meyxanaya mən baxıram, sanki yazıb demişik o meyxananı. Yəni, orada işlənən sözlər filan, söz qridarlar var, dostumuz da elə qeyd edirlər ki, elə bir ki, yazıb demiş. Amma bədahətən deyilən şeydir. Yəni, bilməm nəyə görəsə, bunu heç vaxt mənim üzümə deməyiblər. Mənim üzümə bəlkə desəkdilər, mən o vaxtlar
müəyyən elədiyim səhvləri eləməzdim. Yəni müəyyən vaxt elə olub ki, biraz həvəssiz meyxanımcam. Mən dərk eləyərdim, göçüm, mən güclü meyxanacıyam, mənə səhv eləmək olmaz. Yəni mən onu hiss eləməmişəm açığım deyim. Amma zaman keçib mən bu meyxanadan uzaqlaşanda eyni adamlar mənə deyirlər ki, ev çıxdın, getdin, filan sən belə deyirdin, elə deyirdim, o heç mən burada olanda demirdiniz. Hər halda, yəni deyirəm, insanın təcrübə bax buradan toplanır. İnsan üçün vacibi bilirsən nədir? İnsan özü bilsin nədir, nədir? Mən müəyyən yeniliklər eləyəndə qınanılırdım filan, amma mən özüm başa düşürüm, bu lazımdır. Mən musiqili meyxanları böyüdəndə, aranjmanlar, klip filan qınayırlar meyxanacılar məni. Amma mən özüm başa düşürdüm ki, bu lazımlı şeydir, bu mütləqdir. Və üstündən özünüz də bilirsiniz ki, heç bir il keçmədi, heç bir il nədir, üç ay keçdi. Hamı başladı klip çəkməyə, mahnı oxumağa, nə bilim, neynəməyə. Yəni başa düşdüm ki, aha, demək bunlar, bunlar elə belə söhbət edir. Mənə deyən adamlar da, məsələn, elə meyxanacı var idi, veriliş aparırdı. Meyxana veriliş aparırdı. Qəti surətdə meyxananın, musiqili meyxananın əleyhinə idi. Amma verilişin anonsunu, şapkasını yığmışdı, mahnı deyirdi. Yəni, bunlar mənə aid eləyirdi ki, mən başa düşürdüm ki, bunlar yalandan deyilən mənim sözlə. İndi də, yəni deyirəm, zaman keçib, gələcəkdə çalışırıq müəyyən işlər görəyə filan. Yəni də, görsən bir tənqid olur, mən özüm başa düşürəm ki, mənə bu lazımdır. Ona görə heç qulaq asmıyor. Deyim ki, kitabları indi az oxuyuram, əvvəl daha çox oxuyurdum. Bir məqam gəlmişdi, məsələn, qəliz sözləri axtarırdıq. Füzulünü oxuyardım, nəsilini oxuyardım, oradan qəliz sözlər öyrənərdim ki, söz ehtiyatım çox olsun. Bunlar da baxmayaraq ki, yanlış yöndəydim ki, yəni qəlizdik, o qədər də gözəllik etmək deyil. Yəni, sadə deyərsən, gözəl deyərsən. Amma bunlar mənə kömək elədi, eyni zamanda oxuyurdum axı. Təbii ki, mütaliə lazımdır, dünya görüşü lazımdır. Yəni, bugün əl-axsus lazımdır inkişaf eləmək. Niyə görə? Çünki texnika inkişaf eləyir, publika böyüyür, yuxarı təbəqə bizi dinləyir. Sən yuxarı təbəqə haqqında deyək ki, əgər sən, məsələn deyirəm, ən bəsit bir misalı çəkim, sənin Eurovizyondan xəbərin yoxdursa, qarşında olan biraz dünya görüşü olsa, Eurovizyondan xəbəri olsa, hansısa bir meyxanda bu Eurovizyon haqqında bir kəlmə deyəndə tamaşaçını ələ ala bilir. Və yaxud da internet portalları filan, yəni elə biz elə bir dövrə gəlib çatmışıq. Elə insanlar var ki, ha, başını salıb aşağı, elə köhnə meyxanları deyir filan, bu olmaz. Mən meyxanaçıların çox istərim geyimləri gözəl olsun, yaxşı olsun. Biz yadıma gəlir ki, məsələn, cins şalvar qorxuluq yəni o vaxtlar. Bizdə nə idi? Əgər özünü mədəni göstərmək istəyirsənsə, kostyum qalstuk deməlisən. Belə bir şey. Bu, yavaş-yavaş zaman keçdi. Artıq meyxanaçılarımızın bəziləri brendlərə, filanlara üst tutdu. Yəni, zövqlə geyinməyə başladı. Bu da, yəni deyirəm, meyxananın inkişafıdır. Valla, çox, mən məsələn təəssüflənirəm ki, bugün, bilməm, deyim yoxsa yox, əslində çox istedatlı gənclərimiz var, meyxanaya marağın artması gözəldir. Amma təəssüflənirəm ki, çox vaxtı meyxana, indiki meyxana məclislərinə baxanda dinləyənləri, az yaşlıları görürsən dinləyənlərin arasında. Yəni, yaşlı, ahal insanları az hallarda görürsən. Bu da onun göstəricisidir ki, meyxananın biraz yönü dəyişir. İndi yəni edirəm, ola bilər zamanla əlaqədar. Mən həmişə bu arada demişəm ki, məni bir vaxt bəyənməyənlər anlamadılar ki, zamanın tələbidir bu. Amma bir vaxt başa düşdülər. Ona görə mən bu barədə çox, necə deyim, özümə arxayın danışa bilmərəm ki, belə olmaz filan, bəlkə də olmalıdır. Amma yenə deyirəm, meyxana üçün, mənalı meyxana, ciddi meyxana daha vacibdir. Açığı, mən meyxana, toylarda meyxana filan demirəm, yəqin bunu bilirsiniz, ancaq efirlərdə deyirəm. Televiziyada xidmət edirəm, toylarda bacardığım qədər demirəm, öz belə məclislərimiz olsa belə deyirəm. Səbəbləri çoxdur, çox sayaram. Bir neçə dəfə hiss elədim ki, bəzi meyxana məclislərində hiss elədim ki, yaxşı meyxanaya o qədər belə diqqət yoxdur. Hiss elədim ki, biraz şov xarakterli meyxananı çox sevirlər. Ondan sonra meyxanaçılar çoxaldı, ondan sonra
Zamanım elə olurdu ki, bir meyxana məclisinə getdimsə, mən günüm orada əvvəl gedirdi, başqa işlərlə məşğul olmadım. Yəni bir də aydım ki, mən aylarla ancaq yenə də toyxanadayam. Mənim yaradıcılığım qalıb kənarda, efirlərə gedə bilmirəm, konsertlərdə çıxış edə bilmirəm. O baxımdan biraz uzaqlaşdım və qərara gəldim ki, vacib deyil toyda meyxana deyib pul qazanım. Vacib odur ki, efirdə göstərim meyxana. Məsələn, mən fikir vermişsiniz yoxsa yox, mən efirə çıxıramsa, canlı musiqiçilər varsa, mütləq mən orada meyxana deyirəm. Və bunun da bəhrəsini görürəm. Məsələn, bir veriliş olur. Hansısa xarici ölkənin bir səfiri oradadır. Deyək ki, bizim Milli Məclisin deputatları oradadırlar. Nazir mazumlar orada. Belə deyək də, bu təbəqəyə meyxananı sevdirməyin yolunu fikirləşirsən. Məsələn, mən bir yerdə Türkiyənin səfiri, səfirləməmsə ictimai televiziyada qonaq idi. Mən istədim meyxana deyim, canlı musiqi var idi, səhər verilişidir. Mən orada meyxana dedim, Türkiyənin səfiri yaxdım ki, bu nədir? Yəni, Türkiyə, Azərbaycan dostluğu, birliyi filan belə bir şey düzəltdim dedim. Bu nədir belə? Maraqlandığı yanındakilər de. Yəni, əslində, mən belə xidmət eləmək istəyirəm. Yəni, onsuz da toyxanada dinləyənlər, söz qeydarları ki var, onlar meyxana bilirlər nə var, nə. Yəni, bunu bir nə sadəcə saxlamaq lazımdır. Onu da cavanlarımızın arasında var. Yəni, yaxşı meyxana şey olar ki, saxlayırlar. Biraz ağır söhbətdir, mən belə dərəcəcər adamam. O dövrü demir. Yəni, deyirəm, toylarda filan meyxana deməməyimə görə, nəsə, ola bilər ki, bu şah sözünə mən biraz tərəddüd edəyərəm. Amma, yəni, deyim, mən bu barədə nadirallarda danışıram. Amma sizə danışacağım ki, yəni, deyim ki, mən elədim filan, bu barədə mən heç vaxt danışmıram. Çünki bilirəm ki, tarix, zaman bunu sübut eləyəcək ki, mən meyxana üçün klip çəkdirdiyim dövrdə nə qədər meyxanaçı vardı ki, eşitdilər belə bir şey və məndən qabağı düşmək istədilər ki, birinci biz çəkək. Mən çəkəndən sonra dedilər ki, yox, əşi birinci Nizami Rəmzi çək, o çəkməyəm. Amma sən çəkişəydin, elə bil ki, sən çəkimizən də birinci. Mən dammıram, yəni deyirəm, mən bundan belə fəxr eləmirəm ki, mən çəkmişəm. Allah rəhmət etsin, Nizami Rəmzin böyük rolu olur. Hətta mən sizə deyim, mənə deyəndə mahnı oxuyursan, nə bilim, neynirsən, mən çox ustadlara demişəm ki, sizin yadınızdan çıxıb, siz bunu mən eləməmişəm, bu yenilikdir. Bunu Zamir Əmzi eləyib, siz özünüz vaxtdakən eləmişsiniz, oxumusunuz. Allah rəhmət etsin, Elçin Muğam da oxuyurdu. Oxumusunuz, sonra indi belə yayılmayıbdı. O vaxt hələ ki, efir filan, o qədər şərait yox idi, belə yayılmayıb. Mən aranjmanda eləyirəm, bunu efirdə rastqutka eləyirəm, klipini çəkdirəm, ona görə yayılır. Yəni, mən özümdən heç necə eləməmişəm. Amma, yəni deyirəm, mən açığım deyirəm ki, öz mənim rəvayətimdə, öz sənətimdə də, yəni kariyeramda da, meyxana sənətimdə də böyük inqilab eləmişəm. Hətta televiziya rəhbərlərindən biri bir dəfə məni gördü, orada tez-tez meyxana yarışması olardı. Dedim ona ki, niyə eləmirsiniz daha meyxana yarışması? Dedi, sənsən də aləmi qatdın bir-birinə. Yəni, artıq dövr birdən dəyişdi, yəni rəvayətlə hər şey dəyişildi. Ona görə də mənim ətrafımda olan, mənim pakalinim bunu şahid olub. Amma bugün yəni deyirəm, mən örnəkli İranlı xan bir ad vermişdim, mənə ki, meyxananın filosofu. Təbii ki, heç kim inciməsin, öndə gedən mənəm, açığın deyil. Yəni, meydanlarda demərəm, açığın deyil meydanlarda. Yaxşı meyxanaçılarımız var, hal-hazırda qoruyub saxlayırlar. Amma televiziyada, yəni konsertlərdə meyxananı təbliğ edəyəm, mən açığın deyim, ikinci adam görmürəm. Görsəm də ayda da bir dəfə görürəm. Yəni, mütəmadi olaraq televiziyada çalışan, meyxana üçün xidmət edən. Yəni, bəzi adamlar bunu qəbul eləmirlər. Bəzi adamlar deyirlər ki, yox, qayıtdı yəni, toyxanada, onda necə idin, helə ol. Amma dediyim kimi, elə bir vaxt gələcək, hər kəs anlayacaq ki, doğrudan da bu lazım imiş. Yəni, mən bir ay, iki ay əgər ora qayıtsam, televiziyada meyxanaya baxış şansı vəziyyətdə olacaq, onun hər kəs şahidi olar. Çünki inciməsinlər bizim meyxanaçılarımız, bəzən yaxşıları var, amma bəzən tanıyırlar, onları sayırlar, çağırırlar. Televiziya qanunları var, onları o barədə çox peşəkar deyirlər deyə ikinci dəfə onları dəvət eləmirlər. Yəni, bir, iki, üç, dörd, beş namıq aylarla olmasa meyxana adı efirdə
belə çəkilər də. Yəni biz belə çoxsaylı yarışmalarında şahid olduq. Meyxanaçılar bəzən etikadan kənar hərəkətlər edirlər və bu gözdən salır meyxana. Ona görə bir nümunə lazımdır. Var, 2-3 də var. Sadəcə deyirəm, onlar nəfsini boğa bilmirlər. Toy ora, bura, yəni yaradıcılıq qalır. Həqiqətən də elə də var. Qadın birinci növbədə ağlıma gələn, sən belə sualı bitirməmiş olardı ki, xanım olmalıdır, xanım xatın olmalıdır. Qalan məsələləri Azərbaycan xalqımız, mentalitetimiz diktə edir. Təbii ki, namusu, ailəsinə bağlılığı, mənəviyyatı, bunlar yəni aydın məsələdir. Amma zövq baxımından mən qadının xanım xatınlığını sevirəm. Yəni, qadın hər şeyin yerini bilməlidir. Düşünürəm, vaxtında özünə də baxmalıdır, evinə də baxmalıdır. Hətta iş adamı olan xanımlardan da çox zövq alıram, yəni onların görüntüsündən, onların danışığından. Yəni, müxtəlif, indi elə bir zamandır ki, demək olar ki, demək olmaz ki, evdə oturmalıdır, yığıb yığışdırmalıdır, yox. Mən həmişə demişəm ki, kişinin borcu evə çörəyə gətirməkdir, evdə maddi sıxıntını yaşatmamaqdır, bu onun borcudur. Yəni, kişi qadına minnət qoya bilməz ki, mən evə çörəyə gətirirəm, onun borcudur. Qalan nələrsə eləyir qadın üçün, evdə diqqət ayırır, bu artıq deyək ki, ya qadından o diqqət ayırır, bu artıq onun bonusudur. Xanımsa evdə hər şey qaydasında olmalıdır. Təbii ki, iş adamıdırsa müəyyən üsullar var. İndi dayə tuturlar, nə bilim, evi yığışdıran tuturlar. Bunların hamısı qaydasında olduqdan sonra bu onun borcudur. Xanımın artıq iş adamı olmaq filan bu onun bonusudur. Gedib, yəni vacib deyil, amma məşğul ola bilər. Hər halda mən Azərbaycan xanımından danışırıq, xanım, mənim üçün xanım sözünün dəyərini bilməlidir. Hələ ki, bu qədər. Mən sizə bir söz deyim. Xanımlar haqqında çox rahat danışdım, çünki kənardan danışıram. Amma kişi olduğuma görə bu məsələdə biraz belə fikirlərim haçalanır. Niyə görə? Mənə gəlir ki, hər kişinin öz xüsusiyyəti var. Kişi var, çox diqqətçil adamdır və o diqqətinə görə də sevilir, diqqətinə görə də onu mən, məsəl üçün, bir kişi xeylağı kimi bəyənirəm ki, çox ailəsinə bağlıdır. Kişi var ki, deyib dilən adamdır, çox zarafatçıldır, yəni ağırlığı, qaşqabağı yoxdur, o onunla gözəldir, onunla yaxşıdır. Kişi var ağırlığı ilə gözəldir, ağırlığı ilə yaxşıdır. Yəni, kişi xeylağlarla danışanda, yəni mənim özüm kişi olduğumu görə daha, yəni, düşünürəm ki, yalan danışmaq, yanlış etmək şansım daha azdır. Amma qadınlar da yanlış danışa bilər. Yəni, elə kişilər var ki, mənim axsaqqallarımdır. Məsələn, biri başqa xarakterdədir, biri başqa xarakterdədir. Amma ikisi də mənim xətrimi istədiyim insanlardır. Biri ağır təbiətlidir, biri şov sevəndir. Amma ikisi də mənim axsaqqalım, günahları görəndə ayağa qalxıram. Yəni, o baxımdan, demək olmaz ki, namı qaraçıqım, necə bu mən deyilə olum. Mən əslində ağır adamam, amma eyni zamanda da çox zarafatçıl adamam. Sadəcə zarafatımın harada eləyəcəm, nə eləyəcəm, onun yerini bilirəm. Elə yer var ki, o da zarafat eləmək olmaz. Mən əslində, bəlkə də deyərim, ağırlığımdan çox zarafatçıl adamam. Sadəcə orə yerini bilirəm, harada zarafat eləmək olar, harada deyib külmək olar. Meyxana da belə bir şeydir, biləsiniz. Elə meyxanaçılarımız var ki, yaxşı meyxanaçıdır, bəyənmirlər onları. Niyə? Çünki hansı sözü harada demək lazımdır, onu bilmirlər. Elə məclis var ki, orada şov xarakterli meyxanadır məsələn, elə məclis var, orada ağır meyxanadır məsələn. Burada görsən, dəyişdirirlər və insanlar da filan kəs yaxşı meyxanadır, deyir, əşi yoxdur. Çünki biri bəyənmir, ikisi onu bəyənmir. Axırda bilirsən ki, bu yaxşı meyxanaçıdır, amma yerin bilmir, malınlar da satmaq lazımdır. Eləcə də kişi xeylağı mənə gəlir ki, öz yerini bilməlidir. Təbii ki, yüngüllükdən mütləq bu hər kəsə aiddir, kənar olmalıdır. Deyib güləndirsə, şov sevəndirsə, onun da bir əndazəsi var. Hər halda Azərbaycan kişisi biraz ağır olmalıdır. Hətta, baxın, bizim köməkçilərimiz var, bizim gülüş ustalarımız var. Onlar həyatda çox ağır insanlarından. Amma səhnədə qadın paltarı da giyinər, atlanar, düşər, amma çıxdı səhnədən ağır insanlar. Məncə, kişinin ağırlıq xarakteri mütləq olmalı Azərbaycan kişisi. Aha.
dövrdən sonra. Mən dediyim kimi, mənim müəyyən aqsaqqallarım var. Mən bəzən özümü onlara bənzətmək istəyirəm və istəyirəm onlar kimi aqsaqqal olayım. 10 ildən sonra mənim 45 yaşım olur. Amma mən istəsəm də içimdə bir uşaqlıq var. Məsələn, mən 35 yaşım var, indi hiss eləmirəm 35 yaşım. Amma həyat baxımından təbii ki, daha müdürük. Sənət baxımındansa daha yaradıcılığa biraz da meyilli insan. Al-hazırda Azərbaycanda yüngül varid olsa biznes qururam. Biraz o işim ola bilər, 10 ildən sonra böyüsün. Eyni zamanda da məsələn, bəstəkarlığa meylim çoxdur. Ola bilər ki, bəstəkar kimi də fəaliyyət göstərim 10 ildən sonra, həm də bəstəkar kimi daha doğrusu. Hər halda yaşayarıq görərik, amma geri qayıtma fikrim yoxdur, irəliməsin. Həyatda ən böyük arzum hal-hazırda şəxsi məsələləri səhmaya salmaqdır. Ondan əlavə arzularımdan biri dövlətimiz tərəfdən qiymət almaqdır, bəlkə ən böyük arzumdur. Bu arzunu dedim, o bizlər yadımdan çıxdı. Ona görə də düşünürəm ki, elə ən böyük arzularımdan biridir. İnşallah. Doğmalarının əzizlərini sağlam böyüməsi. Mən ümumiyyətlə həyatda çox şanslı adamam. Mən uşaqlarda məhəllədə qara turbalar var idi. Oturduq onun üstündə meyxana deyil. Oradan biri çıxır ki, o kimin səsidir? Gedir sabah dostumuzun toyu da ora. Gedirdim o toya meyxana deyirdim. Oradan hamı sevirdi, istəyirdi. Yəni o cəlb ediciliyi var idi. Mən bəzən onu şansla əlaqələndirirəm. Amma bəzən sözünü işlətsəm də mənim şansım böyüdür. Çox şanslarım var. Və düşünürəm ki, şanslı insanım. Amma uğurlarım təbii ki, mənim həyatda sənət aləmində ən böyük uğurum mənim rəvayətimdir. Hansı ki, Azərbaycanda istər estrada janrında, istər meyxanada, istər pop filan belə bir rezonans olmamışdır. Hansı ki, balaca uşaqlar 6 dəqiqəli, 7 dəqiqəli şey əzbər bilirlər. Bu, özü bir möcüzəli bir şeydir və düşünürəm, onu mən Allah Teala göndərir. Ən böyük uğurum sənət baxımından o idi. Ondan sonra böyük uğurlara imza attım, amma ən böyük onu niyə görə deyirəm? O başlanğıc idi. O olmasaydı, o birlər də olmayacaqdı. O baxımdan ən böyük onu sayıram. Həyatda ən böyük hədiyən nə olub, ən gözəl? Həyatda ən böyük hədiyəm. Allah Teala mənə ən böyük hədiyə xarakterimi verib. Ondan sonra gözəl dostlar verib. Gözəl ailəm var, valideynlərim var. Və biz uşaqlara belə ol, belə ol, məsələn, oğlan qeylağına kişi ol filan belə bir şeylər demirik. Həyat yaşayırıq, onlar özləri onu götürürlər, özləri başa düşürürlər. Mənim üçün mənə gəlir ki, bir həqiqiyyədir bu. Və yəni deyirəm, məncə mənim xarakterim və istəyirəm. Я сочиняю оригинальный мейхана, это для вас специальный мейхана. Я сочиняю оригинальный мейхана, это для вас специальный мейхана. В Украине мне поддержка есть. У меня там друг есть, подружка есть. У них там народная частушка есть. А у нас есть национальный мейхана. А у нас есть национальный мейхана. Мы сочиняем оригинальный мейхана. Это для вас специальный мейхана. Я сочиняю оригинальный мейхана. Это для вас специальный мейхана. Mən ümumiyyətlə müxtəlif mətbəxləri bəyənirəm, amma zaman-zaman. Mütəmadi olaraq Azərbaycan mətbəxi mənim xoşuma gəlir. Dolmadır, yarpaq dolması, dolğadır, ürəyim gedir o yeməklər üçün. Azərbaycan mətbəxi çox zəngin. Amma elə bir vaxtlar da olur ki, məsələn, Azərbaycanın özündə, Bakıda mən Çin mətbəxi sevirəm, gedirəm. Elə yeri gəlmişəm, Ukrayna mətbəxini çox sevirəm. Yəni, amma bu nadir hallarda baş verir də, deyək ki, həmişə yox. Mütəmadi olaraq Azərbaycan mətbəxi. Səmimi söyləyirəm, Azərbaycan mənim üçün
zirvədə də doğrudan deyirəm, bu ay özümün vətənpərvərlik göstərmək filan deyil. Əvvəllər ümumiyyətlə mən Azərbaycandan kənar çıxmağa xoşlanmadım. Məsələn, mən Fransada, Nitsada o cür kurort şəhərində qalırdım. Mən günümü sayırım, hə, bu inayın 19-udur, demək, mən 25-i gedməliyəm, neçə gün qalıb, mən Azərbaycanı istəyirdim. Biraz yaş etdiyicə kənarda gəzməyi sevdim. Hər halda, məsələn, mən Qallanizada olmuşam bir dəfə. Oranın yaşlılığı filan mənə valeh eləyib, çox sevirəm o ölkəni. Avropa ölkələrini çox sevirəm. Amma özümü rahat, deyək ki, bildiyimə görə Türkiyədə hiss eləyirəm, qardaş Türkiyədə. Amma Ukraynanın düzün deyil, çox gəzməmişəm. İnşallah gəlib gəzib baxaram. İnşallah ki, gələn müsahibələrimdə Ukraynanın da sevdiyimi söyləyərəm. Bir söz deyim Azərbaycanlılar haqqında. Çox qəribədir ki, Azərbaycanda bəzən Azərbaycanlılarımız biraz dil inkişaf eləyəndən sonra özümüzü yuxarıdan aşağı baxırlar. Amma qəriblikdə yaşayanların əksəriyyəti Azərbaycanı daha çox sevir. Mən düşünürəm ki, bəlkə bu həsrətlə əlaqədardır, vətəni sevmək kənarda da ona görə daha dəyərini bilir. Dilimizi, dinimizi qorusunlar, adətən ənəmizi qorusunlar, elə də var. Heç vaxt Azərbaycanımıza, Azərbaycanlara yuxarıdan aşağı baxmasınlar və fəaliyyətləri geniş olsun. Bizim bədxah düşmanlarımızın bizi üstələməsinə imkan verməsinlər. Mehriban olsunlar, mehriban olsa hər şey olacaq. Həmrəy olsunlar dediyim kimi və gənclərimiz xüsusən. Çünki yaşlı nəsil təcrübəli nəsildir. Onlar vətənə daha bağlı olurlar. Amma gənclərimiz, yeni yetmələrimiz biraz ola bilər, orada göz açıblar, oranı görürlər. Amma mən eşidəndə ki, məsələn, Gənclər Birliyi filan, bunları eşidəndə çox şad olaram ki, gənclərimiz birləşiblər, gözəl işlər görürlər. Belə də davam eləsinlər, inşallah uğurlarımız bol olsun. Azərbaycanımız haqqında həmişə gözəl, yüksək fikirlər söyləsinlər. Allah ruzlarım bol eləsin. Səni sevənin başına hər iş gələ bilər. Səni sevənin başına hər iş gələ bilər. Adam sənin cazibəndən ölə bilər. Adam sənin cazibəndən ölə bilər. Səni sevənin başına hər iş gələ bilər. Səni sevənin başına hər iş gələ bilər. Adam sənin cazibəndən ölə bilər. Adam sənin cazibəndən ölə bilər. Sənin gözlərin o mənaları orman edər düzləri, səhraları. Ən mühtəşəm dağları, dəryaları. Baxışların tən ortadan bölə bilər. Baxışların tən ortadan bölə bilər. Səni sevənin başına hər iş gələ bilər. Adam sənin cazibəndən ölə bilər. Səni sevənin başına hər iş gələ bilər. Adam sənin cazibəndən ölə bilər. Sən gedəni başladı işgəncələr. Qayıtmadanla ürəyim dincələr. Ən möhtəşəm şovlar, əyləncələr. Çətin səni yaddaşından silə bilər. Çətin səni yaddaşından silə bilər. Adam sənin cazibəndən ölə bilər. Səni sevənin başına hər iş gələ bilər. Arzumuz bircə budur ki, uzun illər yaşasın. Çünki şair yaşadı, can yaşayar söz sənə.